Alo. Azan aşağı yolladım da ana kəndə. Gəlir avtobusla yoldadır. Sən atayın görə az onlara bir danışmaq zad öyrət. Dan elə köpək uşağı Bakıda dura dura. Danışıqlarını zadlarını bilmirlər. Dan elə Tuncana şəhər dilində danışırlar. Gör bir nə var isən. Yaxşı mı? Az sənə tuman zad yollamışam. Naçın oy zad hamısını alıb yollamışam az. Hə? Yaxşı arınlarım. Az bambazdır bam. Ay nə gedim biraz yolda oynayayım da nə olar? Avala yola zada çox çıxma peşman çalıq olar başı zad bas. Paltaryan qayrıram, paltaryan qayrıram. Paltaryan varma balığımızda, gəlim qayrı. Nənə, paltar yuma, yoxsa səni qayracaqlar. Ayə, kim qayracaq məni? Yolda bir dənə kişi var, deyir ki, paltaryan qayrıram, səni qayracaqlar. Ayə, onu zərir satıb, yoxsa elə taşıysaq sən? Bir yeğen ölmesin, o paltaryan deyir, o böyle dıranır, ha, onun qayranı deyir, köpeği o yer görüb, rem yatmış dalına, beni kim qayrasıdır, bu yaşımda.